Nizami Məqbərə filialı da Qorğun tabeçiliyindədir. Və demək olar ki, bizim rəhbərimiz Vüsal müəllim. Bugünkü gündə bizim Gəncə Dövlət Azərbaycan Respublikası Mədəniyyət Naziri yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti, Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğunun Xəqani Şirvani 900 illik yubileyi ilə əlaqədar olaraq cənab prezidentin sərəncamı ilə sələflər və xələflər mövzusunda bugün bizim Zoom proqramından seminarımız başlanır. Beynəlxalq seminarımızdır. Seminarımızda bizim gözəl millət vəkillərimiz var, diyalarımız var. Qarabağ Universitetindən Nəzağa müəllimdir burada. Biz hamınızı salamlayırıq. Nə gözəl Həzağa müəllim, sizi xoş gördük. Pərvin xanımın səsi gəlmir. Pərvin xanım buradasınızmı? Bizim ilk sözü veririk Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğunun direktoru Vüsal Alıyeva. Hörmətli tədbir iştirakçıları, ilk öncə hər birinizi dəyərli zamanınızdan vaxt ayırıb bu tədbirə qoşulduğunuz üçün hər birinizə təşəkkürümüzü bildiririk. Sizləri salamlayırıq. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişaf bərpası dövlət xidməti adından, Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğu adından təşəkkürümüzü bildiririk ki, bu tədbirə qatılıb burada çıxışlar edəcəksiniz. Bildiyimiz kimi bu tədbir belə deyək, Xəqani Şirvaninin 900 illiyindən bağlı Günay xanım burada qeyd elədi. Azərbaycanda həmişə tarixi şəxsiyyətlər çoxdur. Tarixi şəxsiyyətlər, yaradıcı şəxsiyyətlər çoxdur. Bunlardan biri də təbii ki, Xəqani Şirvanidir. Xəqani Şirvani yaradıcılığı özünün 900 il keçməyinə baxmayaraq, biz artıq bu gün də onu burada, onun əsərlərindən, onun yaradıcılığından söhbət açırıq. Bu da o deməkdir ki, yəni onun bir şəxsiyyət kimi hansı nüfuza, hansı yaradıcı qabiliyyətə malik olmağının göstəricisidir. Düzdür, indi burada çox hörmətli millət vəkillərimiz var, elm xadimlərimiz var. Mən onların qarşısına keçib daha belə geniş ətraflı məlumat vermək istəmirəm, da vaxtınızı almaq istəmirəm. Tədbirimizə uğurlar arzulayıram. Hər bir millət vəkillərimizə, Türkiyədən qoşulan qonaqlarımıza, eyni zamanda digər qoruq əməkdaşlarına, elm xadimlərimizə, hər kəsə özlərinin təşəkkürümüzü bildiririk və tədbirimizin işinə uğurlar arzulayırıq. Sağ olun. Çox sağ olun Vüsal müəllim, təşəkkür edirik. Bugünkü gündə bizim bilirik ki, Xəqani Şirvanımıza, bizim dahilərimizə dövlət rəhbəri tərəfindən həmişə diqqət ayrılır. Ona görə də hətta 2019-cu ildə 7 mayda 611 nömrəli sərəncamla Xəqani Şirvanının irsinin qələmə almağını, hətta onda da sərəncam Nazirlər Kabinetinin sərəncamı olmuşdu. Eyni ilə 2026-cı ildə Xəqani Şirvaninin 9 illik yubileyi keçirilmişdi. Buna görə burada bizim ziyalarımız çıxış olaraq birinci istəyərdim ki, Pərvin xanım, Pərvin Kazımzadə Azərbaycan Respublikası Milli Məclisin deputatı, tarix üzrə fəlsəfə doktoru, Dasent Yab İdarə Heyətinin üzvü. Mövzu sözün mirası, Nizami Gəncə və Xəqani Şirvanində sələflə xələf ideyası. Buradasınız Pərvin xanım. Pərvin xanım mənlə necə danışdı, dedi tədbirdəyəm, qoşulacam mən. Elnarə xanım çıxış eləsin, elə Pərvin xanım sonra gəlib qatılar. Birinci, Pərvin xanım qoşulanda da Pərvin xanımı çıxış edər. Bizim millət vəkilimiz Elnarə xanım da buradadır. Elnarə Əkimova, ictimai siyasi xadim, Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, ədəbiyyat şünas, tənqidçi, filologiya elmləri doktoru, Nizami adlı Ədəbiyyat İnstitutunun Uşaq Ədəbiyyatı şöbəsinin müdürü, Azərbaycan Yazıçılar Birliyinin üzvü. Mövzu da orta əsrlər şərh düşüncəsində humanist fəlsəfi ideyalar, Xəqani Şirvani nümunəsi. Buyurun Elnarə xanım. Təşəkkür edirəm Günay xanım. Günay xanım, reklam dəqiqə. Təşəkkür edirəm. Mən hər kəsi salamlayıram. Xüsusilə çox əhəmiyyətli sayıram Xəqani Şirvaninin 900 illik yubileyinin Gəncə Dövlət Universiteti tərəfindən bu cür keçirilməsi, bu təşəbbüsü. Ümumiyyətlə deyim ki, Azərbaycan Prezidenti İlham Əliyev son illər imzaladığı sərəncamlarla qəribə bir, xoş bir məfkurə dalğası yaradır. Elə 2007-ci ildən etibarən o sərəncamlar ki var, İslam həmrəyliyi ili, multikulturalizm ili, Nizami Gəncəvi ili, Nəsimi ili, Cümhuriyyət ili, Şuşa ili, Heydər Əliyev ili, Konstitusiya və Suverenlik ili və bu il hətta adekvat olaraq forum keçirilir ölkədə.
şəhərsalma və memarlıq idi. Yəni bunların hər biri ətrafında çox xoş bir yəni bir hərəkat başladılır. Bu sərəncamların hər biri ilə bağlı və eyni zamanda müxtəlif bizim klassiklərimizin, şair və yazıçılarımızın ədəbi irsinin keçirilməsi ilə bağlı sərəncamlar da düşünürəm ki, xalqın milli yaddaşının oyanmasında, qorunmasında və yaşadılmasında ən mühüm, yəni atılan addımlardan, ən mütərəqqi addımlardan biridir. Bugün Xaqani Şirvaninin 900 illik yubileyinin keçirilməsi də məhz bu kontekstdə yəni qəbul olunmalıdır. Ümumiyyətlə, Şərq intibahı dövrünün böyük mütəfəkkirlərinin hər biri, o cümlədən 12-ci əsr dahisi Xaqani Şirvani yalnız milli ədəbiyyatın deyil, bütövlükdə dünya humanist fikir tarixinin formalaşmasında mühüm rol oynamış şəxsiyyətdir. Onun yaradıcılığı, ideya baxımından vahid humanist fəlsəfi xətt üzərində qurulub və o insanın mənəvi kamilliyi, ədalət, elmi və sevgini cəmiyyətin inkişafının əsas şərti kimi təqdim etmək baxımından da fərqli bir sferada qərarlaşır. Və bugün artıq əhəmiyyətlidir ki, Xaqani Şirvani irsinə ilk növbədə bizim xalq, dövlət kimi milli varlığımızın statusu səviyyəsində yanaşılır və belə bir prosesə əslində bizdə 20-ci əsrin əvvəllərində müəyyən cəhdlər edilmişdi. Lakin Sovet rejiminin əleyhimizə düşünülmüş planları bütün düşünülmüş bu prosesləri yarımçıq qoymaqla bahəm xalqın milli oyanış əzminə güclü zərbə vurdu. Bir tərəfdən yaşadığı iki dünya müharibəsinin fəcri nəticələri, digər tərəfdən rejimin antimilli təbliğat kampaniyası xalqı öz kökündən, milli kimliyindən, keçmişindən, tarixi statusundan məhrum etmək siyasəti Azərbaycan insanının da dünya müstəvisində təklənməsinə gətirib çıxartdı. Və bizdə bir də ümumilli lider Heydər Əliyev zamanında artıq biz qapalı məcrada fəaliyyət göstərməkdən qurtulub, daha çox milli statusumuzu fərqləndirmə və fərdiləşdirmə imkanı qazandıq. Mən daha çox vaxtın azlığından istifadə edərək, azlığına istinad edərək Xaqani Şirvanini biz dünya humanitar fikrinə necə təqdim edə bilərik, bu dövriyyə necə qata bilərik? Daha çox bu kontekstdə istəyərdim fikirlərimi səsləndirmək. Əlbəttə ki, bugün burada Xaqani Şirvani irsi ilə bağlı müəyyən təkliflər irəli sürüləcək, bir sıra kreativ ideyalar səslənəcəkdir. Məram isə birdir. Necə eləmək ki, həm avangard, qərb və dünya mövqeyindən, həm də klassik ənənələrimiz mövqeyindən fərqli yanaşma gerçəkləşdirək. Yəni, ümumən bu Xaqani Şirvani yaradıcılığına da aiddir. Bizim klassik irsimizə də aiddir. Yəni, biz nəhayət ki, daha çox dünyəvi kontekstdə yanaşmaları prioritetə çevirməliyik. Məsələn, biz Xaqaninin yaradıcılığına şərq dəyərlərinin dünyəviləşməsi prosesi kimi yanaşırıqsa, o zaman ümumkulturoloji kontekstdə Dante'nin irəli sürdüyü dünya monarxiyası ideyası, Spenglerin vahid dünya mədəniyyəti anlayışı ki var, bu onlarda, yəni qərbdə daha çox qərb mədəniyyətinin varlığı ilə xarakterizə olunur. O zaman belə bir sual meydana çıxır. Dünya və cəmiyyət məsələlərini önə çəkən, deyək ki, Nizaminin yaradıcılığı, deyək ki, Xaqaninin irsinin bu mədəniyyətin içindəki yerini və rolunu biz müəyyənləşdirməliyik. Amma bir şey də var ki, Xaqani Şirvani irsi İslam şərqi mədəniyyəti içindədir. O dövrdə ədəbiyyat büsbütün ümumistən şərqi mədəniyyətin içində qərarlaşmışdır və belə bir əhvalın getirməsi olan Xaqani Şirvaninin çağdaş qlobalizə proseslərindəki xidməti hansı məqamları ilə spesifik ola bilər? Mənə elə gəlir ki, bu suala verilən cavablar diqqətdə saxlanmalıdır. Bugün birlik, humanizm anlayışlarına bəşəriyyətin ehtiyacı dünənkindən daha çoxdur. Bəs Xaqani Şirvani irsi bu böyük məsələlərin həllinə hansı töhfələri verib yaxud verə bilər? Onun yaradıcılığı əsaslı şəkildə bu prosesə qoşulmağa hansı potensial sərgiləyir? Tədqiqatçılar daha çox bu məsələlərin meydana qoyulmasına, tədqiqatlar daha çox bu məsələlərin araşdırılmasına yönəlməlidir. Aydındır ki, bütün orta əsr sənətkarları kimi Xaqani Şirvani əsərlərində də kosmosentrik başlanğıc daim güclü olmuş, dünyalı kün halında görmək arzusu, qlobal vəhdət, humanizm prinsipi qabarıqlığı ilə seçilmişdir. Xaqani Şirvani yaradıcılığı da Türk xalqlarının ədəbi və mədəni tarixində bir dönüş nöqtəsidir. Və Xaqani Şirvani poetikasının incələnməsi ona görə vacibdir ki, dəyişən dəyərlər sistemində bu kimi şairlərin haqqını bütün tərəfləri ilə ödəyə bilək. Məsələn, Xaqani sənəti elə səviyyədədir ki, onları bütün dövrlərin mövcudluq sistemlərinin dəyişməz mənəvi və sosial dəyərlər sınağında dərk etmək mümkündür. Baxçinin çox məşhur bir fikri var, çox sevirəm o fikri. Deyir ki, özgə mədəniyyət
yalnız başqa mədəniyyətin gözü ilə özünü dərindən göstərir. Yəni Xaqani Şirvani də bu mənada biz tanış sistemlərlə bərabər qeyri-tanış sistemlərlə görüşdürmək, onun nəhəngliyini meydana qoymaq baxımından əhəmiyyətli olardı. Bu şərtlə ki, bu mövzuda yazan ədəbiyyatşünas, tədqiqatçı məhz Xaqani Şirvani dühasına, dövrünə və bədii dünyasına kongenyan olsun. Məsələn, deyək ki, Xaqani Şirvani yaxud Nizami irsini müqayisəli ədəbiyyat kontekstində və təkcə orta əsrlərin mətnləri ilə qarşılıqlı deyil, daha çox modern rəssamlıq, modern ədəbiyyat, modern sənət kontekstində araşdırmaq faydalı olardı. Əgər Nizami kimi bir dühamız Höteyə təsir edibsə, Hötenin məşhur Şərq-Qərb divanındakı sözü sir dolu Nizami ecazını, o misranı yada salmaq olar. Hötedən modern sənətə keçid dövrünün, yəni maarifçilikdən romantizmə keçidin təminatçısıdırsa, biz Nizamiyə bir də bu kontekstdən yanaşmalıyıq. O cümlədən elə eyni civarda, eyni səviyyədə qərarlaşan Xaqani Şirvani irsinə də. Yəni, bilirsiniz, modernizmdə bütün kəskinliyi ilə qoyulan fərdilik amili, individuallıq, şəxsiyyət problemi, azad şəxsiyyət, müstəqil mövcudluq hüququ, əməl və iradədə sərbəstlik Xaqaninin bütün əsərlərinin ana xəttini təşkil edir. Təbii ki, burada nə sosial, irqi mənsubiyyət anlayışı var, nə də fərdi coğrafi məkanlara görə qruplaşma meyilləri. Hüquq eyni olduğu kimi fəlsəfi bədii süjet xəttinin təmərküzləşdiyi estetik ərazi də vahiddir. Eyni zamanda bu mütəfəkkirin yaradıcılığında dövlət idarəçiliyi və sosial ədalət məsələsi ümdə yer tutur. O, məsələn, poemasında hökmdarın məsuliyyətini və xalq qarşısında cavabdehliyi məsələsini daim qabardır və yazdıqlarını da ilk növbədə öz şəxsiyyəti, tərcümə halı ilə reallaşdırır. Tarixi mənbələrə istinad etsək, məsələn, Xaqani Şirvani Şamaxıdakı saray mühitinin əzici təsirinə dözməmiş, Məkkəyə ziyarətə getdikdən sonra bir daha saraya qayıtmamışdır. Yəni, bu faktın özü həm də Xaqaninin yazdıqlarının özünün tərcümə halında əyanələşdiyinin nümunəsidir. Ümumilikdə 12-ci əsr Azərbaycan ədəbiyyatının və ümumilikdə şərq intibahının böyük nümayəndələrindən olan Xaqani yaradıcılığında humanizm, mənəvi kamillik və ədalət, azad düşüncə ideyaları dərin fəlsəfi çalarlarla təqdim olunur. Məsələn, onun əsərləri yalnız poetik sənət nümunəsi deyil, həm də insan və cəmiyyət haqqında ciddi fəlsəfi düşüncə sistemidir. Xaqaninin humanist baxışlarını, xüsusilə onun həbsiyə, Töhfət-ül İraqeyn mərsiyyələri və qəsidələri əsasında da aydın şəkildə görmək mümkündür. Məsələn, Həbsiyyə əsəri mənə elə gəlir ki, insanın mənəvi daxili azadlığı ideyasını əks etdirən Azərbaycan ədəbiyyatında nadir qüdrətli poetik nümunələrdən biridir və şair burada fiziki məhbusluqla mənəvi azadlığı qarşılaşdırır və zindanda olsa belə düşüncəsinin və ruhunun azad, insan düşüncəsinin və ruhunun azad olunmasının və azadlığa doğru pərvaz etməsini önə çəkir. Həbsiyyədə Xaqani yalnız şəxsi ağrılarından danışmır, o haqsızlığın, ədalətsizliyin və siyasi təzyiqlərin mahiyyətini açır və hökmdarların qəddarlığı, saray mühitinin riyakarlığı təmin edir. Və bu baxımdan mənə elə gəlir ki, bu əsər orta əsr şərqində insan hüquqları və vicdan azadlığı ideyasının poetik ifadəsi kimi diqqət çəkir. Yaxud Töhfət-ül İraqeyn əsəri səfər təəssüratları üzərində qurulsa da, burada geniş fəlsəfi və humanist düşüncələr əks olunmuşdur. Əsərdə müəllif müxtəlif şəhərləri, insanları və mədəniyyətləri təsvir etməklə həyatın mənası barədə maraqlı tezislər irəli sürür. Eyni zamanda Töhfət-ül İraqeyn əsərində elm və biliklə bağlı çox gözəl dəyərlər sistemi var. Xaqani insanın kamilləşməsini birmənalı olaraq elm və mənəviyyata bağlayır və cahilliyi cəmiyyətin böyük bir bəlası kimi təqdim edir. Xaqani mərsiyələri haqqında qeyd eləmək olar. Eyni humanist dünya görüş, eyni fəlsəfi başlanğıc burada hakimdir. Xüsusilə oğlu Rəşidə, əmisi Kafiyə və yaxınlarına həsr etdiyi mərsiyələrdə onun insan ağlısı və insan həyatı ilə bağlı çox dərin emosional və fəlsəfi çalarlar var. Mən təbii ki, sonda nəyə qeyd etmək istəyirəm? Bu qədər dərin məsələlər qaldıran Xaqaninin irsi niyə bütün tərəfləri ilə dünyaya örnək olmasın? Və bu yaxınlarda mən fransız yazarı Erik Emmanuel Smith'in bir əsərini oxudum. Adı da belə idi, Monsieur İbrahim və Quran çiçəkləri.
Və bu bir fransız yazıcısı Mövlanə Cəlaləddin Rumini kiçik əsərin daxilinə o qədər mükəmməl şəkildə yerləşdirir ki, heyrət etməmək olmur. Yəni əsərin qəhrəmanı Ruminin hikmətli kəlamları, sufi rəqslərinin təsiri ilə başqa adama çevrilir, düşüncələrində, həyata baxışında ciddi təbəddülatlar meydana çıxır. İndi siz fikir verin, 13-cü əsrdə yaşayan bir türk sufisi, yəni Mövlanə Cəlaləddin Rumi, 20-ci əsr Fransasında yaşayıb, doğulan, yetişən bir yazıcıya ilham və ideya qaynağı ola bilirsə, deməli Avropa insan əli ilə dağıdılan, qürubuna yaşadığı çox məsələlərdə xilas yolu harmoniya axtarışındadır. Və bu axtarış proseslərinə mənə elə gəlir ki, Xaqani Şirvani özünün ahəngə, səhmana addımı ifadə edən və buna çatmağı yalnız qlobal sosial strukturda deyil, həm də fərdi mənəvi məndə arayan sənəti ilə etalon ola bilir, nümunə ola bilir. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Elnarə xanım. Elnarə xanım bayaq təqdim etdiyim kimi Sumqayıt millət vəkilidir, eyni ilə ədəbiyyatçıdır. Biz təşəkkür edirik. Nizami biz xahiş olur, başqa qruplar mikrofon bağlansın. Elnarə xanım, biz sizə təşəkkür edirik. Sumqayıtda bizim üçün vaxt ayırdınız. Sumqayıt millət vəkili ictimai xadim Elnarə xanım. Bizim növbəti qonağımız Ülviyə Həmzəyevadır. Ülviyə xanım Azərbaycan Respublikasının Milli Məclisin deputatı, Azərbaycan ictimai siyasi xadim, rəssam, əməkdar rəssam, Naxçıvan Rəssamlar Birliyinin sədri, Yeni Era Dünya Rəssamlıq Akademiyasının həqiqi üzvü və səfilşünas. Buyurun Ülviyə xanım, buyurun. Bizim dəfələrlə seminarımız keçib, Ülviyə xanım həmişə bizə dayaqdır və eyni ilə rəssam olmağına baxmayaraq Nizami əsərlərini çox demək olar ki, qələmə almış bir bizim millət vəkilimizdir. Buyurun Ülviyə xanım. Ülviyə xanım haradasınız? Buradayam, mən buradayam. Buyurun Ülviyə xanım. Görünmürəm deyəsən. Hörmətli Güllərə xanım. Səsim gəlir? Bəli, gəlir, bəli. Buyurun. Hörmətli Gülnərə xanım, hörmətli millət vəkilimiz Elnarə Akimova, dəyərli iştirakçılar, kimi tanıyıram, kimi tanımıram, hər kəsi salamlayıram. Mən ilk öncə onu vurğulamaq istəyirəm ki, Elnarə xanım, mən sizə öz minnətdarlığımı bildirirəm ki, həqiqətən də siz tam fərqli bir gözlə baxdınız Xəqani Şirvaniyə və orada onun ilham mənbəyi kimi bizə göstərdiniz. Digər şairlərin, digər yaradıcı insanların demək gözündə həqiqətən də Xəqani Şirvani bir həm də ki ilhamlandırıcı, ilham verici bir mənbədir və mən rəssam olaraq ilk öncə, sonra millət vəkili qeyd etmək istəyirəm ki, mən özümə çox çətin bir mövzu götürdüm. Bu görkəmli şair, filosof Xəqani Şirvaninin obrazı və əsərləri rəssamların yaradıcılığındadır. Çox hayıf ki, mən onu qeyd edeyim ki, Xəqani Şirvani həqiqətən də onu tədqiq eləyən insanlar həddən artıq çoxdur. Onun mənbəsindən istifadə eləyən çox insanlar var. Amma çox hayıf ki, mən tədqiq etdikcə bir balaca bizim bu konferans üçün bu materialı gördüm ki, yetərsizlik var və düşünürəm ki, bu konferansdan sonra məsələ Xəqani Şirvaninin bax elə bu tərəfi böyük məsuliyyətlə və böyük sevgi ilə tədqiq olunar və ictimaiyyətə təqdim edilər. Və mən istəyirəm başlayam öz çıxışıma və qeyd edeyim ki, Xəqani Şirvani haqqında bir balaca mən həm də ki, əyani surətdə biz onu həm görək, həm rəssamların, demək, rəssamlar tərəfdən o necə işlənibsə, necə görülübsə, biz onu bugün əyani surətdə görək və mən istəyərəm ki, bir balaca biz həm də ki, demək, slayd şəklində mən onu sizə təqdim edeyim. Amma demək, Azərbaycan klassik ədəbiyyatının ən qüdrətli nümayəndələrindən biri olan Xəqani Şirvani zəngin fəlsəfi poetik irsi, dərin düşüncə tərzi və yüksək sənətkarlıq xüsusiyyətləri ilə təkcə ədəbiyyat tarixində deyil, paylaşımı bağlamısınız, zəhmət olmasa paylaşımı açın. Ekran görüntüsünü açın, zəhmət olmasa. Açıldı.
Mənim səsim gedirdi ora. Hə, gedir. Siz soruşun sadəcə kimi. Ekrana gəldi görüntü. Ekrana gəldi görüntü. Baxın zəhmət olmasa. Bəli, gəlir. Açmışıq paylaşımı. Buyurun İlviyə xanım. Açmışam. Ekrana gəlmədi şəkil. Organizatorumuz. İcazəni verib, siz ekrana verin şəkli. Biz icazəni vermişik, siz verin. Siz tərəfdən dindir. Alındı mı? Biz Alındı mı? alınır, bəli. Buyurun. Aha. Görünür. Buyurun. Bəli. Görünür. Görünür. Aha. Görünür İlviyə xanım, buyurun. Hı -hı. Aha, yaxşı. Demək, Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli 2011-ci nömrəli qərarı ilə Xəqani Şirvani əsərləri dövlət varidiyyəti elan edilən müəlliflərin siyahısına daxil edilmişdir. Bu qərar böyük şairin irsinin milli mədəni sərvəti kimi qorunduğu və gələcək nəsillərə ötürülməsinin vacibliyini bir daha təsdiq edir. Xəqani Şirvani klassik şərq poeziyasının ən qüdrətli nümayəndələrindən biri kimi tanınır. O yalnız şair deyil, həm də mütəfəkkir, filosof, nasiridir. Şairin yaradıcılığında insan taleyi, zamanın keçiciliyi, həyatın faniliyi, dövlətçilik, azadlıq və mənəvi kamillik kimi mövzular geniş yer tutur. Məhz bu fəlsəfi dərinlik onun irsini rəssamlar üçün də zəngin ilham mənbəyinə çevirir. Xəqani Şirvaninin əsərləri və obrazı əsrlər boyu müxtəlif sənət sahələrində yaşadılmışdır. Onun xüsusə Mədain xərabələri qəsidəsi, Həbsiyələri və Töhfə-ül İraqiyn əsəri rəssamlıq və qrafika sənətində mühüm mövzularından biri olmuşdur. Klassik şərq miniatürlərindən başlayaraq müasir rəngkarlıq nümunələrinə qədər Xəqaninin poetik dünyası sənətkarların yaradıcılığında öz əksini tapmışdır. Bayaq siz baxdıqlarınız hamısı kitab illüstrasiyalarıdır və Xəqani Şirvani haqqında demək yazılan kitabların bəzi üzqabıqlarıdır. Bunların hamısı rəssamlıqda demək tərtibat gedir və kitabların tərtibatı da sizə demək təqdim olunur. Demək, miniatür sənətində Xəqani obrazı. Mən onu göstərmək istəyirəm. Burada demək, Telman Abdinovun, əməkdar rəssam Telman Abdinovun Xəqani Şirvaninin portretini işləyibdir. Yenidir, 2025-ci ildə işlənilibdir. Onu qeyd etmək istəyirəm ki, rəssamların bugünkü dövrdə də Xəqani Şirvani aktuallıq təşkil eləyir və bu gün də onun portretinə, onun əsərlərinə demək, müraciət olunur. Miniatür sənətində Xəqani obrazı. Klassik şərq miniatür məktəbində Xəqani Şirvaninin əsərlərinə çəkilmiş illüstrasiyalar xüsusi diqqət çəkir. Xüsusilə Töhfətül İraqiyn əsərinə aid miniatürlərində şair, alim, filosof və mütəfəkkir kimi təsvir edilir. Bu miniatürlərdə şərq estetikası, incə rəng harmoniyası və zəngin dekorativ elementlər ön plana çıxır. Rəssamlar Xəqaninin daxili aləmini, düşüncə dərinliyini və mənəvi ucalığını vizual vasitələrlə ifadə etməyə çalışırlar. Buradakı sizə indi təqdim etdiyim demək miniatür Töhfətül İraqiyn əsərinə yaradılmış miniatürdür. Harvard Universitetinin Houghton kitabxanasında demək qorunub saxlanılan nadir eksponatlardan biridir. Yəni qeyd edeyim ki, həqiqətən də onun yaradıcılığına çox böyük deyil, amma zaman-zaman biz rəssamların əsərlərində demək rast gələ bilirik. Tarixi və fəlsəfi mövzuları. Burada biz dərin düşünən filosof kimi təsvir olunan Xəqanini görə bilirik. Ulvi Hanım, Bəli. özür dilerim.
O Buyurun. az önceki görüntüyü bir daha bir alabilir miyim? O av sahnesi var. Silah kullan. Bəli, bəli, bəli. O dövrdə o mənim də diqqətimi çəkdi. Baxın, bəli, ov səhnəsidir. Töhfətül İraqeyn demək əsərinə çəkilmiş belə bir miniatürdür. Ov səhnəsidir. Artıq bu orta əsərlər olmadığı üçün burada silaha rast gəlinə bilir. Aha. Bu da Əsrəya, demək, düşünən Xəqani, həm filosof kimin verir. Qədim memarlıq nümunələri və dramatik kompozisiyalar vasitəsilə çatan üzərinə köçürə bilirlər. Bu mövzuda yaradılmış əsərlərdə həmçinin Şirvanşahlar dövləti, dövrünün əzəməti, mədəni yüksəlişi və şərq intibahının ruhu əks olunur. Rəssamların əsərlərində Xəqani yalnız şair deyil, həm də milli düşüncənin və mənəvi dəyərin daşıyıcısı kimi təqdim edilir. Burada görürsünüz, hər dəfə rəssamlar onu təsvir eləyəndə onu əyilməz bir şəxsiyyət kimi, düşünən bir insan kimi təsvir edirlər və bu da rəssam Nazim Babayevin xalq rəssamıdır. Xəqani Şirvaninin demək Gəncə Tarix Diyarşünaslıq Muzeyində qorunub saxlandığı portretdə bax belə əks elətdirir. İstər rəng baxımından, istər portret baxımından, yəni mən düşünürəm ki, bütövlüklə Xəqaninin simasını bizə çatdıra bilibdir. Müasir Azərbaycan rəngkarlığında Xəqani Şirvaninin portretləri xüsusi yer tutur. Rəssamlar onu adətən biz qeyd elədik və heykəltaraşlıqda Xəqani Şirvani. Xəqani Şirvaninin xatirəsi, mən ilk öncə heykəltaraşlığı göstərmək istəyirəm sizə, sonra biz bura qayıdacağıq. Bir dəqiqə. Aha, bu Şamaxıda monumental abidəsidir. Demək, Xəqaninin qoyulubdur. Heykəltaraşlıqdan, demək, Xəqani Şirvaninin xatirəsi Azərbaycan heykəltaraşlıq sənətində də əbədiləşdirilmişdir. Şairin ən məşhur abidələrindən biri Bakı şəhərində İstiqlaliyyət küçəsində vaxtı ilə ucaldılmışdır və bizim hörmətli xalq rəssamı tərəfindən, demək, o Akif Əsgərov tərəfindən qoyulmuşdur. Çox hayf ki, indi həmin heykəlin biz fotosunu tapıb göstərə bilmədik. 1998-ci ildə ucaldılmış bir heykəl idi. Orada da dərin düşündürücü, demək, fəlsəfi fikirlərlə zəngin olan, çox maraqlı belə şərq intibahındakı yerini simvolizə edən bir heykəl nümunəsi idi. Şairin doğulduğu Şamaxı şəhərində isə monumental abidəsi ucaldılmışdı. İndi sizin yanınızdadır. Bu dəqiqə siz onu görürsünüz. Demək, bu Azərbaycan poeziyasının klassiklərinə olan ehtiramın bir göstəricisidir. Yəni, təkcə ədəbiyyatda deyil, həm də ki, rəssamlıq aləmində də məhz ona böyük diqqət və qayğı göstərilibdir. Ona da, onun əsərlərinə də. Burada isə Təbriz şəhərində Xəqani Şirvaninin heykəlidir. Azərbaycan heykəltaraşı tərəfindən qoyulmuşdur. Ona görə də düşündük ki, burada göstərilməsində bir maneçiliyi yoxdur. Digər tərəfdən də Şamaxı şəhərində Xəqani Şirvaninin barelyefi yerləşir. Bilirsiniz ki, barelyefdir, heykəllərdir. Yəni bunlar heykəltaraşların yaradıcılığında böyük yer tutur və burada kitab şəklində onun demək barelyefi qoyulubdur. Orada sözləri də yazılıbdır. 20-ci, 99-cu illərdə demək qoyulmuş heykəllərdir. Bunlar isə Məlhəm büstü, şairin doğulduğu Şamaxı rayonunda yenə Məlhəm kəndində qoyulubdur büstü və qeyd edeyim ki, burada Məlhəm büstü, görün, bu demək çox az şairlər var ki, onlara büstlər düzəldilir və həmin əsərlərə də ad qoyulur. Maraqlıdır ki, bax, burada
Demək, şairə həsr olunmuş büst olsa da, ona həm də ki ad verilibdir. Məlhəm büstü. Digər tərəfdən də yenə Şamaxı şəhərində Xəqani Şirvaninin torsu qoyulubdur. Çox möhtəşəm bir əsərdir. Çox hayf ki, bunların rəssamları bilinmir. Amma mən yenə bayaq da qeyd elədim ki, yəni bu böyük bir tədqiqat mövzusudur və düşünürəm ki, bunu mən gələcəkdə sevə-sevə də açaram. Demək, bu Xəqani Şirvaninin portretidir. Bilirsiniz ki, heykəltaraşlıqda, dəzgah heykəltaraşlığında ələxüsusda belə portretlər tez-tez belə portretlər rast gəlinir. Burada da bilinməyən bir rəssamın, demək, Xəqani Şirvaniyə aid bir portretidir. Digər tərəfdən də Müasir İncəsənət Muzeyində qorunub saxlanılan Xəqani Şirvaninin bir figurudur. Yəni, hər dəfə mən istəyirəm sizin diqqətinizi bunların simasına çəkəm və bunların simasında olan mən hətta elə düşünürəm ki, bu Xəqani Şirvaninin portreti məhz həminki bu əsərə, bu figura elə bir eskiz halıdır. Sonradan da bax elə bir heykəl formasına gəlib düşübdür. Və burada mən qeyd etmək istəyirəm ki, heykəltaraşın Xəqanini necə görübdür? Baxın, onun simasında da belə o fəlsəfi düşüncə, simasında belə qayğıkeşlik, yəni hər bir şey rəssam tərəfindən böyük bir ideallıqla mən deyərdim qeyd olunubdur. Amma bir tərəfdə qeyd etmək istəyirəm ki, Şirvaninin gözləri aşağıda, yəni böyük bir düşüncələrə qərq olduqdur. Digər tərəfdən isə Xəqani Şirvaninin figurunda onun gözləri açıq və o tam önə baxır və bizim gələcəyimiz öz gələcəyi üçün və həmin dövrün gələcəyi üçün böyük bir düşüncələrə qərq olubdur. Sanki belə bir forma alır. Demək, gəldik biz onun qrafikalarına. Bilirsiniz ki, demək, portret və qrafika onun əsas rəssamların xəttidir. Yəni, daha çox Şirvaniyə uyğun olan, daha çox, demək, onları işləməyi daha çox xoşlayırlar. İstər portretini, istərsə də onların qrafik əsərlərini. Burada müasir Azərbaycan rəngkarlığında Xəqani Şirvaninin portreti xüsusi yer tutur. Rəssamlar onun adətən yenə də dərin düşüncələrini əks etdirirlər. 13-cü əsrində başlayaraq Azərbaycan ədəbiyyatında ana dilli poeziyanın inkişafı sürətlənmişdir. Bu dövrdə ərəb və fars dilləri ilə yanaşı türk dillərində yazan şairlərin sayı artmağa başlamışdır. İzzəddin Həsənoğlu və Şeyx Səfiyyəddin Ərdəbilli kimi sənətkarlar canlı həyatla bağlı dünyəvi poeziya nümunələri yaratmış, Azərbaycan ədəbi dilinin formalaşmasına mühüm töhfələr vermişlər. Bu dövrün digər görkəmli nümayəndələrindən biri də Hümmam Təbrizi olmuşdur. O, yaradıcılığında Nizami Gəncəvi sənətindən bəhrələnmiş, klassik şərq poeziyasının inkişafında mühüm rol oynamışdır. Xəqani Şirvani sarayında xidmət etmədən yalnız ağıl gücü, istedadı və elmi ilə şöhrət qazanmış sənətkarlardan biri idi. Bu xüsusiyyət onun yaradıcılığında da aydın şəkildə hiss olunurdu. O, həyatın çətinliklərinə baxmayaraq, mənəvi azadlığını və fəlsəfi baxışlarını qorumağa bacarmışdır. Xəqani Şirvani 100.099-cu ildə vəfat etmiş və Təbriz yaxınlığındakı məşhur Şairlər qəbirstanlığında dəfn olunmuşdur. Onun ölümü böyük Azərbaycan şairi Nizami Gəncəvini dərindən sarsıtmışdır. Orta əsr tezliklərində qeyd olunur ki, Nizami Xəqaninin vəfatına elegiya həsr etmişdir. O, bu elegiyada dərin kədər hissi ilə yazırdı. Xəqani mənə yas tutmadı, amma hayır, Xəqaninin yasını mən tutmalı oldum. Görkəmli şair, filosof Xəqani Şirvaninin obrazı və əsərləri rəssamların yaradıcılığında geniş vüsət tapıbdır. Azərbaycan klassik ədəbiyyatının ən qüdrətli, mən bağışlayın, bunu deyəsən, burada demək mən göstərmək istəyirəm. Bayaq da məlumat vermədim bu əsəri haqqında. Demək, burada
Xəqani Şabran qalasında həbs olunmuşdu və şairin burada 7 ay həbs həyatı yaşamışdır. Məşhur Həbsiyə əsəri bu dövrdə yazılmışdır. Və bu əsər də Qəzənfər Xalıqovun seçdiyi qrafikalardan biridir. Burada şairi həmin həbsxanada demək təsvir eləyibdi və burada görürsünüz ki, balaca bir günəş işığı düşübdür onun üzərinə, amma buna baxmayaraq o həbsdə ola da əlində onun kağızı var və qələmi var və o burada həbsdə olarkən də belə öz fəlsəfəsindən, öz ideyalarından əl çəkməmiş və onları demək kağıza ərz etmişdir. Azərbaycan ədəbiyyatının demək inkişafı haqqında mən burada bir balaca dedim. Bunu biz keçək. Demək, biz bilirik ki, o dahi Nizami Gəncəvi həqiqətən də Xəqani də Nizami Gəncəvinə böyük bir simpatiyaları olubdu və ona görə də mən bayaq Nizami Gəncəvinin ona ithaf elədiyi o sözləri qeyd etdim və həqiqətən də o misralarda iki böyük söz ustadının bir-birinə olan mənəvi bağlılığını və qarşılıqlı ehtiramını aydın şəkildə görə bilirik. Mən digər əsərləri də göstərmək istəyirəm. Baxın, burada Xəqani Şirvani Xasrov qəsrini, tağını seyr edir. Sasani qəsrinin xarabalıqlarını. Belə çox maraqlı bir qrafikadır. O da Qəzənfər Xalıqovun yaradıcılığıdır. Burada demək Xəqani Şirvaniyə, demək Azərbaycanda poçt demək markası demək çıxarılıbdır. Biz onu tapmışıq. Onu da sizə göstərmək istədim. Bununla da slayd burada bitir. Amma onu da qeyd etmək istəyirəm ki, Xəqani Şirvani həm də ki, bizim rəssamlar üçün istər lirik, istər romantik bir şair olduğuna görə hər zaman bizim rəssamlarımızı cəlb eləyibdir. Və qeyd edeyim ki, bilirsiniz ki, o görkəmli Gürcüstan şairi Şota Rustavelinin müasiri olubdu və Şota Rustavelinin Pələng dərli Cəncəvər poemasında onun adı keçibdir. Yəni orada ona bir balaca yer ayırıbdır Şota Rustaveli və bilirsiniz ki, Xəqani Şirvani indi bilirsiniz bütün şairlər, bütün rəssamlar gözəllik aşiqidir və Gürcüstanda o Gürcü qızına böyük bir sevgisi, böyük bir ehtiramı, hətta onu demək şeir kimində yazıbdır onun haqqında və bunların hamısı, bu gözəlliklərin hamısı rəssamları da cəlb etdiyinə görə rəssamlar demək Şirvaninin yaradıcılığına böyük həvəslə yanaşırlar və onu böyük sevgi ilə də öz əsərlərində ərsəyə gətirirlər. Yəni lirika, romantika, fəlsəfi, dünya görüş, gözəllik, bunların hamısı heç birimizin demək həyatından əşsiyi olmasın və bizlər də gələcəkdə elə rəssamların adı ilə deyirəm, belə gözəl şairləri öz əsərlərimizdən əksik etməyək. Mən öz minnətdarlığımı bildirirəm, mənə diqqətlə qulaq asdığınız üçün. Bizim Sərdar bəy də artıq bizə qoşulubdur, Sərdar Ünsal, mən ona da öz salamlarımı yetirirəm və bir daha sizə öz dərin minnətdarlığımı bildirirəm qulaq asdığınız üçün. Sağ olun. Teşekkür ederim Sayın Vekilim. Çox sağ olun Ülviyə xanım. Xəqani Şirvaninin bir sözündən desək, bir insan qəlbini görmək istəsən, onunla söhbət et, danışdır biraz. Yəni insanın qəlbini həmişə də danışdırıb qulaq asdıqca da demək olur. Biz də Sərdar Ünsalımız biraz gec qoşuldu, biz də salamlayırıq növbəti. Bizim çıxışımız Əli Muxtar Muxtarov. Ameyanın Gəncə bölməsinin elmi işlər üzrə sədr müavini, filologiya üzrə fəlsəfə doktoru, dosent. Mövzumuz da Xəqani və Nizami Şərq intibahının memarı. Buyurun Əli müəllim. Salam, hər vaxtınız xeyir olsun, əziz konferans iştirakçıları. Səsim gəlir, Günlara xanım?
Bəli, gəlir Əli Muxtar müəllim, bəli, gəlir. Tez-tez təkrarlamaq lazımdır. Birdən bəzən səs eşidilmir. Biz onu bilə bilmirik buradan. Mən də bütün tədbir iştirakçılarını, konferans iştirakçılarını salamlayıram. Hörmətli millət vəkillərimizi gördüm burada. Az öncə Elnarə xanımı, Ülviyə xanımı, Pərvin xanım əgər qoşulubsa, qoşulacaqsa onu, eyni zamanda qardaş Türkiyədən qoşulan, tədbirimizə qoşulan dəyərli alimlərimizi, hər birisini salamlayıram və bu gözəl tədbiri, konferansı. Günlərə xanım, səsim gəlmir? Gəldi, bəli. Bu konferansı da təşkil etdiyinizə görə Günlərə xanım Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğuna. Elnarə xanım mənə eşidirsə, mən bayaq Elnarə xanım çıxışında Gəncə Dövlət Universitetinə minnətdarlığını bildirdi. Biz də əlbəttə ki, onun Gəncədəki ümumiyyətlə hər bir müəssisə bugün çox böyük, gözəl tədbirlər təşkil edirlər, amma mən məlumat vermək istəyirdim ki, bu tədbir Gəncə Dövlət Mədəniyyət Qoruğunun tədbiridir, var olsun hər birisi. Yəni o universitetdə, akademiyada hamısı bizimdir, hamısı. Amma məlumatı düzəltməyə, bunu məlumat verməyə özümə borc bildim. Vüsal müəllim də az öncə salamladı qonaqları, qoruğun direktoru və eyni zamanda Nizami Məqbərə kompleksinin rəhbəri kimi də Günara xanım, mən sizə təşəkkürümü bildirirəm. Və əlbəttə ki, ən böyük təşəkkür isə, təşəkkürlərin təşəkkürü isə möhtərəm cənab prezidentimizədir bizim. Çünki onun Azərbaycanın dahi mütəfəkkirlərini, klassik və müasir Azərbaycan ədəbiyyatının nümayəndələrinə verdiyi dəyər, eyni zamanda onların yaradıcılıqları ilə bağlı imzaladığı sərəncamlar Azərbaycan ədəbiyyatının, klassik irsimizin tədqiqində hər zaman yeni mərhələlər açır. Mən yenə də elə Elnarə xanımın bir fikrini səsləndirmək istəyirəm. Bugün deyil, amma başqa bir ədəbiyyat qəzetində oxumuşdum ki, biz Ulu Öndər Heydər Əliyevin möhtərəm cənab prezidentimiz tərəfindən siyasətini davam etdirər deyərkən, sadəcə biz siyasi və diplomatik rakursu nəzərdə tutmuruq. Yəni, möhtərəm cənab prezidentimiz Ulu Öndərin təkcə siyasi və diplomatik rakursda deyil, eyni zamanda ədəbi və mədəni ədəbiyyat nümunələrimizin də yaşadılması istiqamətindəki xidmətləri də məhz Ulu Öndərin ideyalarına əsaslanır və bu gün də işığına toplaşdığımız Xaqani Şirvanının 900 illik yubileyi də məhz bu çərçivədədir. Və bu gün də düşünürəm ki, mənim də Gəncədən, Nizaminin yurdundan qoşulmağımın da bir rəmzi mənası var. Bu münasibətlə mən Nizami yurdundan sizlərə səslənirəm. İcazənizlə mən bir 3 dəqiqəlik video var idi Günlərə xanım. Zəhmət olmasa sizin admindən xahiş etsəm, Xəyal müəllim onu bir təqdim etsə, ondan sonra onun əsasında. Buyurun Əli Muxtar müəllim, icazə verdi, paylaşın. Yox, Xəyal müəllim özü əlavə eləsin, onu paylaşsın da. Sizə göndərmişdim. Tam ekran eləyin onu, zəhmət olmasa Xəyal müəllim. Səs. Videonun səsi yoxdur. Günlərə xanım, siz səsi eşidirsiniz özünüz? Bəli, eşidirik Əli Muxtar müəllim.
Bəs, bəs biz niyə eşitmirik onu? Bilmirəm. Yox, bizdə səs yoxdur. Onu Xəyal müəllimə deyin də zəhmət olmasa. Gəlmədi. Bir. Çok özür dilerim. Sesi açar videoyu paylaşırken sesi açınız diye bir bölüm var. Oraya tıklamanız lazım. Yol ayrısında Şimdi oldu. her şey Yaradan'ın elindedir. Gəlir səs? Şu anda duyuluyor. Bu arada çok baş ağrısı vermek istemiyorum sana. Bir onu diyeyim ki, oturduğum zindanla bu dünyanın arasında hiç fark görmüyorum. Hükmüdarın kılıncı şimşek gibi başımızın üzerinde oynayırsa, eğer ürək məhbəsdədirsə, cismen azadlığın mənası var mı? Bilmirəm. Şairə azadlığı ancaq şair özü verə bilər. Zindanda yazdığın qəzəllər dünyanı tutub ustadır. At bədbinliyin daşına. Niçin ola bilmərəm daha? Bu yolu da vuruldum ki seni görüm. Çok şey demek istiyordum sana. Nurunu gördüm yüzünde, sözler uçtu, dağıldı. Senin ihtiyacın yoktu bu sözlere. Ama her halde eşitmeyin de pis olmaz. Sen sinende öyle bir ışık gezdirirsen ki ancak Tanrı'da olabilir o ışık. Bu kim mədhiyyədir? Şair şaire hiç vaxt mət okumaz Nizami. Lənətli rəqabət hissi çürüdür içimizi. Nə danım, əşarın ilk dəfə Şamaxıda oxunanda mən özüm də qorxuya düşdüm. Elə o vaxt gördüm ki, sənin şeirin məhv edəcək saray şeirini. Xoşbaxtsan. Xoşbaxtsan ki, saraydan kənardasan. İnsana etibar qalmır. Kimə dost deyirsən, düşmən kəsilir. Kimə ürəyinin sirrini açırsan, sirrini satıb var dövlət qazanır. Çox şadam ki, nəhayət sən də kənardasan o cəhənnəm mühitində. Ömrüm keçdi Nizami. Gecə ayıldım mən. Töhvələr, ənamlar tutmuşdu gözümü. İndi qıyıya çəkirəm ki, xaqani deyiləm mən, xalqaniyəm. Kim deşidən? Məddat kimi tanınmışam. Bu adla da gedəcəm dünyadan. Belə də olmalıydı, taleyi bilir öz işini. Həyatım mənim daşkın çay üstə sınıq körpüdür indi. Tez keçməsəm, sel aparar körpünü. Alçaqlığı görüb susmaq da alçaqlıqdır. Elə bizim sustuğumuza görə deyilmi ki, həqiqət şairi bir qiymət qalır. Kim? Qiyməti kim verəcək İlyas? Həqiqət şairi bəşərin dərdini gəzdirir bətnində. Hökmüdarlarsa dərddən qaçırlar. Azadlıqsa şair vermir öz-özünə. Sözümüzün azadlığı özümüzü zindana salır İlyas. Öz azadlığımız sözümüzü. Sağ olun, maraqlı bir parça idi. Buyurun Əli Muxtar müəllim, davam eləyin. Əli Muxtar müəllim, buyurun. Günara xanım, Buyurun, buyurun. hə, deməli bu əlbəttə ki, rejissor təxəyyülünün bir məhsuludur. O ki, qaldı Nizami ilə Xaqaninin görüşünə, bildiyimiz kimi
Az öncə hörmətli Ülviyə xanım da Nizaminin Xəqaniyə yazdığı mərsiyəni səsləndirdi, qeyd elədi və bu ədəbiyyatşünaslığımızda da Azərbaycan nizamşünaslığında da bu fikir var. Xüsusilə də fərqli tərcümələrdə bu şeir bizə təqdim olunur. Mən Xəlil müəllimin, rəhmətli Xəlil müəllimin tərcüməsində də, eyni zamanda özümüz də lüğətlər əsasında olan tərcümədə məhz onun nəzm formasını belə formalaşdırmışıq. Ürəyimdə deyirdim ki, Xəqani mənə mərsiyə yazan olacaq. Əfsus ki, axırda mən Xəqaniyə mərsiyə deyən oldum deyə ifadə edir. Və bu beytlərin ümumiyyətlə Nizamiyə aid olması və doğrudan da onların görüşməməsi ilə bağlı müxtəlif fikirlər var. Xüsusilə Azərbaycan nizamşünaslarından Xəlil müəllim Xəqani ilə Nizaminin 15 fərq olaraq görür. 15 aralarında fərq var. 35 yaş və hətta 40 yaş hesab edilir və 35-40 arasında civarında bu fərq dəyişdiyi üçün bu beytlərin Nizamiyə aid olmasını doğru hesab etmir tədqiqatçılar ki, bəs onların arasında o qədər yaş fərqi var və bu da Xəqanidən 40 yaş, 35 yaş kiçik olan bir tutaq ki, yaş dövrünə görə cavan uşağın və yaxud da ki, nisbətən yeniyetmənin deyəcəyi və gələcəyi bir fikir deyil, təfəkkür deyil, təxəyyül deyil. Amma yenə də hansı formada olmasından asılı olmayaraq bu iki mütəfəkkirin bir-birinə olan ruhi bağlılığıdır. Və onları birləşdirən, onların yaradıcılığını birləşdirən ən mühüm cəhətlərdən və eyni zamanda hadisələrdən biri ideya səsləşməsidir. Bəli, bütün hallarda Xəqani Nizamidən əvvəl yaşamışdır və Nizaminin sələfi mövqeyində çıxış etmişdir. Yəni Nizaminin xəmsəsində və eyni zamanda onun lirikasında konkret maddələrlə, hər hansı bir argumentlərlə, faktlarla, daha doğrusu faktlarla burada Xəqaninin təsiri duyulur, burada Xəqaninin adını çəkir deyə bilməsək də, amma o şeirdən də gördüyümüz kimi azadlıq və eyni zamanda ideya lirikasında yer alan bəşəri dəyərlər, bəşərilik və eyni zamanda məhəbbət lirikası istiqamətində biz onun Xəqaninin davamçısı olduğunu görürük. Xəqani ideyalarını görürük və xüsusilə də ədalət mövzusunda və eyni zamanda kamil insan konsepsiyasında biz Nizami və Xəqani bağlılığını biz görə bilirik. Xüsusilə də mən onu da vurğulamaq istəyirəm ki, bu hər iki böyük Azərbaycan mütəfəkkiri 12-ci əsrdə nəinki Azərbaycanda, ümumən şərq ədəbiyyatında intibahın gerçəkləşdirən, intibahı yaradan mütəfəkkirlər oldu. Doğrudan da intibahın bildiyimiz kimi intibah bir şəxslə, bir şəxsin yaradıcılığı ilə, bir şairin, bir mütəfəkkirin yaradıcılığı ilə meydana gələn bir hadisə deyil. İntibah üçün o intibahın baş verdiyi ölkənin mədəniyyəti də, iqtisadi göstəriciləri də, hakimiyyət quruluşu da, bunlar hamısı bir tamamlamalıdır. Və akademik İsa Həbib bəyli Nizami monoqrafiyasında yazır ki, biz məsələn Əlişir Navaini, eyni zamanda Əbraham Cami, digər tərəfdən həmin dövrə aid 12-ci əsr klassiklərimizin adını seçir. Yəni, olmasaydı, hər hansı bir olmasaydı, intibahı baş verə bilərdi. Amma Nizami olmasaydı,
Nizamisiz Şərq intibahını biz təsəvvür edə bilmərik. Doğrudan da nə idi istər Nizaminin, istərsə də Xaqaninin yaradıcılığının qayəsi, onların yaradıcılığının əsas qayəsi o hər iki mütəfəkkir. Yəni həm Nəsrəddin Xaqani, Namiq Gəncəvi, hər ikisi insan mərkəzli poeziya yaradıblar Şərqdə. İnsanı poeziyanın mərkəzinə gətiriblər. Biz onun Töhfətül İraqeyn poemasına, Mədain Xərabələri qəsidəsinə baxsaq, ideyaları və əlbəttə ki, Böyük Nizaminin də xəmsəsi birbaşa insan mərkəzli bir poeziya idi. İnsan seksiyası onların, yəni ümumiyyətlə Nizami Gəncəvidə də biz Xaqani Şirvanində də görürük ki, o hər iki mütəfəkkir özlərinə qədər olan ədəbiyyata elə bir anlam, elə bir ideya gətirdilər ki, o ideya insana ən böyük verilən bir dəyər oldu. Nizamidə məsələn məhəbbətin gücü ilə insanın tərbiyə olunması, eyni zamanda onun qadın azadlığı ideyaları, Gəncədə yaşayaraq dünyaya onun bəyan etdiyi tolerantlıq, multikulturalizm, bunlar hamısı məhz az öncə də qeyd etdiyim kimi Şərq intibahının və Şərq intibahının real təzahürləri və Xaqani də əlbəttə ki, yaradıcılıq etibarilə də Nizamiyə əsas güc verən, təkan verən bir ideoloq olmuşdur. Mən hər birinizə diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, var olun. Çox sağ olun Əli Muxtar müəllim. Bugünkü gündə bizimlə gününüzü sərf elədiniz. Bizim demək xarifələrimizi, sənətkarlarımızı, dahilərimizi biz xatırlayırıq, yad eləyirik. Bugünkü gündə seminarda qoruq bizim iştirakçılar, qoruq rəhbərlərimizə də təşəkkür edirəm. Bizim qonaqlarımız, ziyalılarımızdan növbəti qonağımız qardaş Türkiyədən Metin Yıldırım, Türk Kültür Platforma Başqanı, araşdırmacı yazar. Mövzuda medianın kasidəsi və tarixsel ibrət, empati kurmaq. Buyurun, buyurun. Çok Metin teşekkür ediyorum Güler Hanım, çok sağ olun. Benim Azerbaycanlı dostlarımdan öğrendiğim ve çok güzel bir söz var orada sizin kullandığınız. Aziz konaklar diye selamlamaya başlıyorlar. Ben de burada bulunan herkesi sosyal statüsünü konuşmadan herkesi aziz konuklar diye selamlamak istiyorum. İstanbul'dan hepinize selamlar. Şimdi konum Medain kasidesi ya da Eyvan-ı Medain denilen o Hakkani'nin meşhur şiiri. Bu şiirden ben size söz edeceğim. Zamanıma da sadık kalacağım. Tuttum zaten, bir iki denemede yaptım. Şimdi bize öncelikle şunu belirtmek isterim. Ben tabii Farsça bilmiyorum. Ama bu şiirde benim için önemli olan o şiirin ruhuydu ve bizlere vermiş olduğu mesajdı. Bu mesaj çerçevesinde hem kendi yaşamımızı hem de çevremizdeki olan insanlara bu mesajın öğretilerini benimsetmeyi amaçlıyorum. Şimdi bakınız, bu kaside, Medain kasidesinden söz ediyorum artık. Klasik Fars ve genel İslam edebiyatındaki o zaval dediğimiz geçicilik ve dünyanın faniliği konularının işlendiği çok güçlü bir metin. Farklı yayınlarda 40-44 beyit olarak geçiyor ama genel kabul gören 42 beyitten oluştuğudur. Dünya edebiyat literatüründe de Şikuhi Medain, yani Medain'in görkemi ya da Medain kasidesi olarak biliniyor. Şimdi bir yine alıntı ile ben sözlerime devam ettirmek istiyorum. Hagani Bağdat'a gider. Bağdat'ta arkadaşlar onu alırlar, konuk ederler, yedirler, içirirler ve gezdirmek isterler. Nereye gezmek istersin derler. Beni Medain Sarayı'na götürün der. Tabii yanındakiler şaşırırlar çünkü orada Medain harabeleri dediğimiz
bir tag vardır. Zaten bir adı da Tag-ı Kisra'dır. Kemer, hani şehirlerin girişlerinde böyle bir kemer olur. Şu anda da vardır bazı şehirlerde. O zaman da Medain Sarayı'nın girişi muhteşem yapılmış ama yani 35 metre yüksekliğinde, 25 metre genişliğinde ve direkt kullanılmadan o kiremitlerin birbirine tutturularak bir kemer oluşturmuş ve bugün orada sanırım hala da duruyor çünkü ben şeyden de baktım. Sadece o eyvan kısmı duruyor. Bir de birkaç kalıntı var duruyor. Şimdi arkadaşlar derler ki üstadım daha güzel yerlerimiz var. Niye oraya gitmek istiyorsun? Başka yere gidelim, gezelim falan. Hayır diyor oraya gitmek istiyorum. Çünkü diyor orayı Bizans'tan getirilen ustaların inşa ettiği biliniyor. O ustaların çekiç seslerini ben duyuyorum. Orada geçmişin ihtişamı var. Ve orada zamanın yıkıcılığını göreceğiz hep beraber. Gidelim oraya. Orada saltanat var, saray var, tarih var. Ve şu anda da sizin anlattığınızdan da sessiz taşlar olduğunu anlıyorum. Ve en önemlisi orada kibir var, kibir. Dostları Hagani'nin ne demek istediğini anlarlar. Onu götürürler tabii. Önce bir etrafı dolaştırırlar. Sonra geçer o Taka Kisra'nın karşısına, eyvanın karşısına. Burada bir taş üstüne oturur. Yine orayı izler sessizce. Arkadaşlar yine sorarlar. Ne gördün üstadım? Nasıl bir yorum yaparsın? Kısa cümlelerle şöyle söylüyor. Mülk geçicidir. İhtişamdan geriye kalan bu sefalete bakın diyor. İbretin ağırlığını ve gücün geçiciliğini, saltanatın baki olmadığını, zamanın her şeyi yıktığını burada görüyorum. Sizler görün bunu. Şimdi tabii yanındakiler de onun kadar şair olmasa da şair tabii alıyorlar mesajı. Nasıl bir mesaj alalım buradan? Nasıl bir ders almak lazım? Geçmiş diyor bugünün anahtarıdır. Birinci dersimiz budur. Medeniyetler doğar, yükselir ve çöker. Dün var olan ihtişam, saray ve güç işte karşımızda duruyor. Bugün yıkıntı, sessizlik ve yokluk. Öyleyse dünya fanidir. İktidarlar geçicidir. İnsanlar tarihten ders almazlarsa işte aynı hataları yaparlar ve böyle devam eder. Ve uyarılarına devam ediyor tabii Agani. Diyor ki insanoğlunun yaşamında tarihsel bir süreklilik var. Medeniyetlerin geçiciliğini bilin, kibir ve güç yanılgısının farkına varın. Ya burada sizin önünüze bir ibret kavramını koyuyorum. İşte bakın diyor geçmiş size sadece bir şey öğretir. Geçmişe bakarsanız. Ama bu harebeye bakın. Bu harebe sizi uyarıyor. Ne konuda uyarıyor? Kibirden vazgeçin. Güç öyle devamlı değildir, değişecektir şeklinde bir takım şeyler veriyor. Burada tabii kasidenin özelliğinde tema olarak zaman ve kaderin gücünü düşündürüyor bize. Ne diyor? Sasani krallarının saraylarının nasıl yıkılıp gittiğini, görkemli o geçmişten şimdi ne kalmış geriye sadece yıkıntı var ve o rüzgarın taşlara çarpıp çıkardığı ses var. Onun dışında başka hiçbir şey yok. Etrafı çöl zaten. Bir şiirle devam ediyor. Tabii bu şiirin orijinalini Farsça çeviremediğim için eksik olabilir. Lütfen Farsça bilen arkadaşlarımız çevirsinler. Benim çevirdiğim kadarıyla diyor ki ey Medain harabeleri gözlerini aç ve bak. Bu ibret yurdundan haber ver. Senden önce burada nice krallar vardı. Şimdi ise sadece rüzgar esiyor. Şimdi burada hem bir tarihsel eleştiri var hem de müthiş derin bir felsefe sorgulaması var. Ve yine ana tema olarak biz ibreti görüyoruz. İbret koyuyor karşımıza. O gezerken de orada arkadaşlarına olayı anlatırken de geçmişteki Sasani krallarının altın tahtlarını, hizmetkarlarını, cariyelerini ve o kralların güçlerini hayal ediyor. Ama şimdi ise baktığınızda sadece bir boş duvarlar var. Bir tarafı yıkık, bir tarafı sağlam kalmış. O zaman diyor ki
geçmişe bak ve ibret al. Ama burada müthiş bir şey de yapıyor, tezat da yapıyor bunları verirken. Harabeleri canlı bir varlık gibi görüp konuşturuyor. Duvarları konuşturuyor. Yani yıkık sarayları, o etraftaki duvarlarını sessiz bir tarih kitabı gibi sunuyor önümüze. Önce diyor taç var, saray var ve hükümdarlar var. Şimdi ise sessizlik var, yıkıntı var ve toz var. Başka bir şey yok. Rüzgarın saladığı bir toz var. Öyleyse diyor saray ağlayabilir, taşlar konuşabilir, harabeler bize ders veriyor. Harabelerden ders almamız lazım. Ve Sasani krallarını bir kişi olmaktan ziyade güç ki burada Sasaniler o hükümdarların güç sarhoşluğu içerisindeki yaşantılarını size anlatmak istiyorum. Özetle ve sonuç olarak bize sunduğu şey ibret al, dünya fanidir ve dünya geçicidir. Tabii bu 1200'lü yıllarda söylenen bu sözlerin takipçileri de vardır. Hem Türk Edebiyatı'nda hem diğer dünya edebiyatında da takipçiler vardır. Konumuz sınırlı olduğu için ben diğer değerli arkadaşlarımın fikirlerini de öğrenmek isterim. Burada ben sözlerimi bitirmek istiyorum. Teşekkür ediyorum. Hepinize başarılar diliyorum. Biz sizə təşəkkür ederiz Sayın Hocamız. Çünki hər dəfə bizimlə seminarı Aynı ilə İstanbulda paylaşım etdiyinizə görə biz sizə təşəkkür edirik. Növbəti bizim məruzatimiz Əzağa Nəcəfzadədir. Qarabağ Universitetinin Filologiya Kafedrasının müdiri, Filologiya üzrə elmlər doktoru, dosent. Mövzusu da Məmmədağa Sultanov Xəqani Şirvani irsinin ilk tədqiqatçılarından biri kimi. Buyurun Əzağa müəllim, buyurun. Salam, xoş gördük sizin hər birinizi. Xankəndidən sizi salamlayıram, Qarabağdan və məndən qabaq çıxış edən Elnarə xanım, Ülviyə xanım, Əlmuxtar müəllim, Mətin Yıldırım hocamız və eyni zamanda Vüsal bəy sizi ümumiyyətlə burada iştirak edən Mətin hocanın dediyi kimi bütün qonaqları salamlamışam və bu salamlamaqdan da qürur duyuram. Yaxşı bir mövzuya müraciət eləmişik və ətrafında söhbət elədiyimiz mövzu bizə çox geniş imkanlar açır. Hələ gördük ki, Ülviyə xanımın çıxışından da ki, Xaqani Şirvaninin həm rəngkarlıqda, həm heykəltaraşlıqda təsvirləri, Muxtar müəllim çıxışından öncə bir film qoydu və orada Ələddin Abbasovun obrazında Xaqanini necə canlandırdığını gördük. Mənim fikrimcə hələ Xaqaninin heykəlləri də sonradan hələ bu obrazın təsiri ilə, yəni aktyorun simasından ilhamlanaraq rəssamlar tərəfindən yaradılmışdı. Deməli, Xaqani Şirvani yaradıcılığı Azərbaycan ədəbiyyatında geniş tədqiq olunması hələ bir böyük bir, necə deyim, obyektmi, predmetmi ortaya qoymuş olur. Mən də Xaqani Şirvaninin əsərlərini Azərbaycan dilinə həm tərcümə edən, həm də onu ilk tədqiq edən bir müəllifi yada salmaq istəyirəm. Bu Məmmədağa Sultanovdur. Yəqin ki, siz Xaqani Şirvaninin Azərbaycan dilinə tərcümələrini vərəqləsəniz, sonda hər bir şeirin tərcüməçilərinin qarşısında M. Sultan imzasını görəcəksiniz. M. Sultan Məmmədağa Sultanovdur. O, Azərbaycan vaxtilə Respublika Əlyazmalar Fondunun direktoru, sonra isə Əlyazmalar İnstitutunun direktoru olub, ilk direktorudur. O, Azərbaycan əlyazmalarını bir yerə toplayıb tədqiq edən şəxsdir. Eyni zamanda gözəl, deyək ki, tərcüməçilik qabiliyyətinə malik olan şairlərimizdən biri olmuşdur. O, şairlik elədiyi dövrdə Azərbaycanda Nizami Gəncəvinin yubileyi qeyd olunur və həmin yubiley qeyd olunan müddətdə Səməd Vurğun tərcümə komissiyasının sədri olur. Məmmədağa Sultanovun tərcümə qabiliyyətini görəndən sonra deyir ki, biz hamımız şeir yazırıq. Amma sənin bizdən bir üstünlüyün var. Sən fars dilini çox gözəl bilirsən. Çünki o özü Cənubi Azərbaycandan idi əsli. Ona görə də mən sənə məsləhət görürəm ki, bu istedadını bundan sonra deyək ki, klassik istimizin tərcüməsinə sərf eləyəsən. O da Səməd Vurğunun bu, deyək ki, tövsiyəsinə əməl eləyərək uzun müddət tərcüməçilik fəaliyyəti ilə məşğul olur.
Yəni yaxın orta şərq klassiklərini və daha çox da Azərbaycan şairlərini, Qətran Təbrizini, Nizami Gəncəvini, Nəsrəddin Tusini, İmadəddin Nəsimini, Əssad Təbrizi, Məhəmməd Füzuli, Şah Qasim Ənvar, Heyran xanım Dümbili, Abbasqulu Ağa Bakıxanov, Mirzə Fətəli Axundzadə, Fatma xanım Kəminə, Mirzə İsmail Qasir, Mirzə Fəqir Ordubadi, Məhəmməd Hüseyn Şəhriyarın fars dilində olan əsərlərini Azərbaycan dilinə tərcümə edib, ümumiyyətlə onun tərcümə irsi 30 min misranı əhatə edir. Yəni, əgər biz baxsaq ki, Xaqani kimi şairin deyək ki, 20 min beytlik divanı var, Məmməd Ağa Sultanovun özünün də deyək ki, təkcə tərcümə elədiyi şeirlərin həcmi 30 min misranı əhatə eləmiş olur. Onun deməli, həm tərcümə fəaliyyətini, həm də tədqiqat fəaliyyətinin böyük bir qismini Xaqani Şirvani irsi təşkil edir. Məmməd Ağa Sultanovun ilk tərcümə kitabı Xaqani Şirvaninin seçilmiş əsərləri. Kitab müəllifin sağlığında nəşr olunub 1956-cı ildə, sonradan ikinci nəsr isə 1987-ci ildə. Bu kitabın ön sözünün müəllifi Mirzə İbrahim olub. Yəni Azər Mübarizdir. Yəni Mübariz Əlizadə. Mübariz Əlizadə qeyd edeyim ki, Firdovsinin Şahnaməsini Azərbaycan dilindən poetik tərcümə edən şəxsdir. Məmməd Ağa Sultanovun deməli tərcümələrində biz Tövhətül İraqi poemasını oxuyuruq. O 1959-cu ildə ayrıca kitabxanada nəşr olunub və Xaqani Şirvaninin Ürək Döyüntüləri adlı ayrıca bir kitabı da 1979-cu ildə məhz Məmməd Ağa Sultanovun tərcüməsində nəşr olunmuşdu. Burada təkcə Məmməd Ağa Sultanovun deməli deyək ki, tərcümələri konkret bir janra aid deyil, rüvailərdir, qəzəllərdir, qəsidələrdir, xüsusən də Fəxriyə, Məhkiyə kimi əsərlərini görə bilirik ki, bu da Məmməd Ağa Sultanovun gözəl tərcüməçi olduğunu nümayiş elətdirir. Qeyd edeyim ki, öz müasirlərindən fərqli olaraq Məmməd Ağa Sultanov heca vəznində deyil, əsərin orijinalının vəznini və bəhrini təfiləsini qorunmaqla şeirləri tərcümə eləmişdir. O, özü tərcüməçi olmasına baxmayaraq, cavan yaşlarında Kommunist qəzetinin şöbə müdiri olduğu zaman görür ki, Əliağa Vahid, Azərbaycanın görkəmli qəzəlxanı, tərcümə ümumiyyətlə əsərləri nəşr olunmur və onu ümumiyyətlə nəşr eləmirlər, bir növ uzaqlaşdırırlar 30-cu illərdə. O belə bir üsula əl atır ki, Xaqaninin əsərlərini Əliağa Vahidə tərcüməyə verir. Ona görə də Xaqaninin qəzəllərini biz çoxsunu Əliağa Vahidin tərcüməsində oxuyuruq. Bununla da o həm böyük bir savab iş görmüş olub, həm də Xaqaninin əsərlərini iki dahinin imzasında günümüzə qədər gəlməsinə imkan yaratmış olur. Yəni, biz Xaqaninin farsça əsərlərini Əliağa Vahidin tərcüməsində görürük. Səməd Vurğunun bu, deyək ki, təşəbbüsü ki, Məmməd Ağa Sultanovu bizə bir şair kimi, tərcüməçi şair kimi tanıtdı. Eyni zamanda Xaqaninin həyat yaradıcılığının tədqiqatçısı kimi də yəni biz Məmməd Ağa Sultanovu görürük. 1947-ci ildə o, Böyük Vətən müharibəsi iştirakçısı idi. Müharibədən gələndən sonra Xaqani Şirvaninin həyat yaradıcılığı mövzusunda dissertasiya yazmaq işinə girişib. 1948-ci ildə o bu işi tamamlayır və Əfsələddin Xaqani Şirvani mövzusunda namizədli dissertasiyası müdafiə eləmiş olur. 1949-cu ildə o öz diplomunu alır, 1954-cü ildə Xaqani Şirvani həyatı yaradıcılığı haqqında adında monoqrafiya nəşr etdirir. Bu da Qafar kəndlidən öncə Xaqani Şirvaninin həyat yaradıcılığı haqqında ən mötəbər elmi tədqiqat əsəridir. Həmin kitab haqqında qısa məlumat vermək istəyirəm. O, deməli, bu əsərində Xaqani Şirvaninin ilk dəfə dəqiq təvəllüd tarixini, doğulduğu coğrafi məkanın dəqiq hara olduğunu, həqiqi adının necə olduğunu, ölüm tarixini dəqiq müəyyənləşdirir. Və o dövrdə ona qədər Brown'dur,
sonra Krımski kimi məşhur şərqşünaslar vardı ki, müəyyən xətalara yol vermişdilər. Həmin o xətaları aradan qaldırmış olur. Bioqrafiyası haqqında Xaqaninin atasının kim olduğunu, anasının kim olduğunu, ailəsini, yaxın qohumlarını, xüsusən də əmisinin kim olduğunu, məlumatını dəqiqliklə verir və qeyd edeyim ki, indiki Dədə Günəş piri Şamaxı şəhərindəki fəaliyyət göstərir. Həmin o pir Xaqani Şirvaninin əmisinin məzarı olduğunu bildirir. Tədqiqatçı şairin əsərlərinin gətirdiyi nümunələrlə şairin deməli saray mənsubları, hakim dairələr, hökmdarlarla münasibəti, Şabran qalasındakı məhbəs həyatı kimi bioqrafik faktları ortaya qoyur ki, Əli müəllimin də göstərdiyi o filmdəki faktlar İsa Hüseynov və digərləri tərəfindən göydən götürülərək yazılmır. Konkret o faktlar əsasında ortaya qoyulur. Məmmədağa Sultanov Azərbaycan epik şeirinin bizə bəlli olan ilk nümunəsi, Tövhət-i İraqi poemasının ilk ətraflı tədqiqatçısıdır. O əsərin 11 əlyazma nüsxəsini, onlardan 6-sı Bakı şəhərində, 5-i Sankt-Peterburq şəhərində qorunur hal-hazırda, müqayisəli tədqiqata cəlb eləmişdi və orijinala yaxın variantının müəyyənləşdirilməsinə cəhd göstərilmişdi. Yəni, o əsərin, belə deyək ki, elmi tənqidi mətnini bərpa edən şəxsdir. O yazır ki, təəssüf ki, bu maraqlı əsərin düzgün mətni əlimizdə yox. Bizim görmüş olduğumuz 11 əlyazmanın heç biri mükəmməl deyil. İstər hadisələrin xronoloji tərtibi, istərsə də ayrı-ayrı hadisələrin təsviri, izahı cəhətdən bir-birindən əsaslı surətdə fərqlər görülür. Alim katiblərin deməli özbaşınalığı nəticəsində, yəni o əsərin üzünü köçürənlərin özbaşınalığı nəticəsində bu mühüm əhəmiyyətli əsərin deməli Xaqaninin bəzi divan və külliyyatlarına salınmamasından da təəssüflənir. Əsərin dilindən, ümumi üslubundan çıxış edir. Tövhət-i İraqini Azərbaycan ədəbiyyatında ilk mənzum səyahətnamə kimi qiymətləndirir. Şairin onun deməli burada yol qeydlərini göstərdiyi, gündəlik kimi yazdığını və bu əsərin tədricən yazıldığını, yolda yazıldığını dəqiqliklə müəyyənləşdirən faktlar ortaya qoyur. Artıq Şirvanda ümumi əsəri tamamladığını, ona sığaltma çəkdiyini qeyd edir və əsərin sanki bu tədqiqatın nəticəsində əsərin ərsəyə gəlməsinin bir ardıcıl prosesini belə görmüş olur. Monoqrafiyanın maraq doğuran cəhətlərindən biri də Xaqaninin bədii nəsli haqqında bizə ilk dəfə məlumat verməsidir. Məmmədağa Sultanovun deməli bu tədqiqatın nəticəsində biz Xaqani qüdrətli bir nasir kimi də tanıyırıq. Tövhət-i İraqi məsələsinə yazdığı müqəddimədən bir parçanı o özü tərcümə edərək bizə təqdim eləyir. Şairin nəsrinin dilindəki ifadəliyi də bizə çatdırmış olur. Alim yazır ki, bu müqəddimə vasitəsilə fars dilində olsa da 12-ci əsr ilk Azərbaycan nəsri ilə biz tanış olmuş oluruq. Məmmədağa Sultanovun bizə miras qoyduğu mənbələr sırasında Xaqaninin Xətmül Qəraib adında əsərinin də olması qeydinə rast gəlirik. Belə məlumatlarla o Xaqani yaradıcılığının daha geniş olduğunu bizə çatdırmaq istəyir. Xaqani hissini nəşr edəndən sonra o Xətmül Qəraib adında əsərinin də izinə düşdüyünü bizə məlumat verir. Beləliklə, Məmmədağa Sultanovun Xaqanişünaslıq fəaliyyəti nəticəsində şairin Azərbaycan ədəbiyyatındakı mövqeyi, onun əsərlərinə yazılan nəzirələr, Orta Şərq ədəbiyyatına təsiri ortaya qoyulmuş olur. Alim Xaqani müxtəlif əlyazma mənbələrindən toplanan tam külliyyatının 25.000 və daha artıq beytdən ibarət olduğu qənaətinə gəlir. Deməli, Məmmədağa Sultanovun ədəbiyyatşünası fəaliyyətində Xaqani Şirvani və Yaxın Şərq ədəbiyyatı adında məqaləsi də var ki, o həm Xaqaninin özündən sonraki ədəbiyyata təsirindən danışır və Xaqani təkcə məddah
saray şairi kimi qiymətləndirilmədiyini də göstərir ki, Xaqaninin ardıcılları onun əsərlərinə deməli nəzirələr yazmaqla onun əsərlərindəki fəlsəfi ideyaları, məhəbbət motivlərini, didaktik məzmunları öz əsərlərində yaşadıblar. Alim qədim təzkirələrdən başlayaraq Xaqani haqqında ən mötəbər mənbələrin verildiyi məlumatları hamısını bir-bir sadalayır, onlara özünün münasibətini bildirir və Məhəmməd Öfqinin Lübabül Əlbab adında əsəri haqqında məlumat verir ki, Xaqani haqqında ilk bioqrafik qeydin məhz Lübab Əl-Əlbab əsərində olduğunu məhz biz Məhəmməd Ağa Sultanovun tədqiqatı əsəri əsasında ilk dəfə öyrənmiş oluruq. Məhəmməd Ağa Sultanov Xaqaninin poetik təqdimatını həyata keçirməklə yanaşı, onun həyat və yaradıcılığını da tədqiq edən görkəmli alimimizdir. O, Xaqaninin sələfləri sırasında, daha sonra xələfləri sırasında Seyid Əzim Şirvaninin də adını çəkir ki, məhz Seyid Əzim Şirvaninin zamanından şikayət adı ilə tanınan əsərinin Xaqaninin deməli, həbsdə olarkən Rum Qeysərinə yazdığı məşhur Həbsiyyə əsərindən təsirlənərək meydana gəldiyini, qənaətini irəli sürür və Məhəmməd Ağa Sultanovun deməli, biz xatirəsini hörmətlə anırıq. Məhəmməd Ağa Sultanov deməli, qeyd edeyim ki, əməkdar mədəniyyət işçisi, müharibə və əmək veteranı, filologiya elmləri namizədi və Azərbaycanın görkəmli ədəbiyyatşünas, əlyazmaşünas alimi olmaqla yanaşı, həm də gözəl tərcüməçi şairimizdir. Onun ruhu qoy şad olsun. Bu il deməli Xaqani Şirvaninin yubileyi ilində biz Məhəmməd Ağa Sultanovu da yad edirik. Diqqətinizə görə təşəkkür edirəm. Hər birinizə uğurlar arzu edirəm. Çox sağ olun Əzhar müəllim. Minnətdarıq sizə. Həmişə var olasınız. Bizimlə birgə seminarı, bizimlə həmişə birgəsiniz. Bizim bu seminarlarımızda iştirak edirsiniz çıxışçılar kimi. Sizin elminizdən bizim bəhrələnilir. Sağ olun. Kiminsə sualı var Əzhar müəllimə? Təşəkkür edirəm. Bizim növbəti Çox sağ qonağımız olun, çox maraqlı. Bəli. Maraqlıydı. Sağ olun. Buyurun İlviyə xanım. İlviyə xanım, sizin Sezar bəyə başa salmaq, bu Sərdar hocamızdan sonra Sezar bəyin bizim çıxışı olacaq. Onda eyni ilə sizin nə suallarınız, onu deyərsiniz. Olar İlviyə xanım? Hə, əlbəttə ki. Bizim növbəti çıxışçımız Sərdar Ünsaldır. Sərdar bəy də dəfələrlə bizim həmişədən mövzularımız Türkiyədə yayımlayır. Yaşılıyıqdır qəzetində də mövzularımıza çox köməklik edir. Və bizimlə həmişə də tədbirlərimizdə birgə iştirak edir. Sərdar Ünsal Türkiyə-Azərbaycan Dostluq Dərnəkləri Federasyonunun Genel Başkan Yardımcısı və İğdır Azərbaycan Evi Dərnəyi Başkanı, araşdırmacı, yazar, qəzetəcidir. Mövzusu da Xaqani Şirvaninin ədəbi yönü və türk ədəbiyyatına katkısı. Buyurun Sərdar bəy. Sonra İlviyə xanım, sizin mövzunuzu elə eyni ilə başa salmaq Sezar bəylə onu deyəcəm. Ondan sonra Sezar bəyin çıxışıdır. Oldu. Evet, Serdar, Gülnar Hanım teşekkür ediyorum. Sayın katılımcılar, değerli akademisyenler. Bugün burada klasik Doğu edebiyatının en önemli şahsiyetlerinden biri olan Xaqani Şirvani'nin edebi yönü ve Türk edebiyatına katkıları üzerine konuşmaktan büyük bir mutluluk duyuyorum. Xaqani Şirvanı yalnızca yaşadığı dönemin değil, bütün zamanların önemli şair ve düşünürlerinden biri olarak kabul edilmektedir. Onun şiirleri estetik zenginliği, derin düşünce yapısı ve güçlü anlatımıyla yüzyıllardır ilgi görmekte ve değerini korumaktadır. Xaqani'nin şiirlerinde ağır, sanatlı ve son derece zengin bir dil dikkat çeker. Arapça ve Farsça kelimelerle süslenen anlatımı klasik şiirin en seçkin örnekleri arasında yer alır. Ancak onun bu büyüklüğü sadece dil ustalığından ibaret değildir. Şiirlerinde felsefi düşünceler, tasavvufi düşünceler, yorumlar,
ahlaki değerler ve insan hayatına dair derin sorgulamalar önemli bir yer tutar. Şair teşbih, mecaz, istare, kinaye gibi edebi sanatları büyük bir ustalıkla kullanmıştır. Böylece şiirlerine hem estetik bir güzellik, hem de çok estetik bir güzellik, hem de katmanlı bir anlam dünyası kazandırmıştır. Her şair bu mecazları kullanarak şiirlerine bu özelliği vermeleri çok zordur diyebilirim. Aynı zamanda döneminin sosyal yapısını, aile yapısını, insan toplulukların yaşantısını, insan ilişkilerini eleştiren yönüyle de dikkat çekmiş. Bu özelliğiyle yalnızca bir şair değil, aynı zamanda güçlü bir düşünür olduğunu göstermiştir. Hakkani Şirvani'nin etkisi özellikle klasik Türk yani divan edebiyatında açıkça görülmektedir. Gazel, kaside türlerinde ortaya koyduğu başarılı örnekler sonraki dönemlerde gelişen divan şiiri için önemli bir model olmuştur. Başta Nizami Gencevi olmak üzere birçok şair onun şiir anlayışından etkilenmiş ve şiirlerini o şekilde yazmıştır. Hakkani'nin şiirlerinde yalnızca sanat değil, aynı zamanda hikmet ve insanı düşündüren mesajlar da vardır. Örneğin onun düşünce dünyasını yansıtan şu anlam çok dikkat çekicidir. Dünya bir gölgedir, kalıcı değildir. Ona gönül veren sonunda pişman olur. Gerçek olan kalpteki iman ve hakikattir. Bu dizelerde dünyanın geçiciliği vurgulanırken insan manevi değerlere yönelmeye davet edilmekte. Yine başka bir düşüncesinde gönül sarayını süsleyen ne altındır ne taç, onu yücelten ancak ilim ve irfandır demiştir. Burada da maddi değerlerden çok bilgi, irfan ve meneviyatın önemine önem vermiş ve ön plana çıkarmıştır. Değerli katılımcılar, Hakkani Şirvani'nin eserleri yalnızca kendi dönemine değil, günümüzde de ışık tutmaktadır. Onun şiirleri insanı düşünmeye sevk eden, manevi derinlik kazandıran ve estetik zevki geliştiren güçlü bir edebi mirastır. Bu nedenle klasik edebiyatımızın büyük isimlerini anmak, onların eserlerini yeni nesillere aktarmak ve bu kültürel mirası yaşatmak son derece önemlidir. Düzenlenen bu tür bilimsel ve kültürel etkinlikler geçmiş ile gelecek arasında güçlü bir köprü oluşturmaktadır. Bu nedenle sözlerimi tamamlarken bu anlamlı konferansın düzenlenmesinde emeği geçen herkese teşekkür ediyor. Siz değerli katılımcılara saygılarımı sunuyorum ve Ulviye milletvekilimize de sevgi ve saygılarımı gönderiyorum. Teşekkür ederim. Çox sağ olun Sərdar bəy. Ülviyə xanım, buyurun. Sizin sözlər, bizim növbəti çıxışımız sözlər Ak Yıldırım'da İğdır Üniversitesi Sərdar hocam, biz qaldı bizə dönüşün döndü Naxçıvana. Öğretim görevlisi, İngilizce karşılığı 30 yıllık akademisyandı. Buyurun Sezer hocamız. Hakkani Yıldırım, Hakkani Şirvani'nin xələfləri. Sözer Bey, izniniz olursa ben bir şey Buyurun, buyurun söylemek lütfen. isterim. Buyurun, Siz, buyurun. siz, siz bayağı çok doğrulukla vurguladınız o minyatür meselesi. Siz orada tüfəng gördünüz. Mən sizə fikrimi düzgün başa sala bilmədim. O minyatür orta əsr minyatürü deyil. O muasir minyatürdür. Orta əsr minyatürü tapa bilmədiyimizə görə biz o minyatürü qoyduq ora. Amma o da məsələ Şirvaninin əsərlərindən seçilmiş minyatürdür. Amma muasir interpretasiyadır. Muasir bir formada seçilmiş bir minyatürdür. Ama onun eserlerini. Öyle diyorsanız öyledir yani. Çoroğlu birini tüfəng Hayır şöyle silah kullanan bir avcı vardı. Yok, Minyatürde tüfenç silah biraz sonra kullanan istifadə avcı olundu. vardı. O dikkatimi çekti yani. Ya, o minyatür yanlış Bəli, bəli, konulmuştu.
Bəli, bəli, yox, yanlış qurulmamışdı da. O sadəcə olaraq rəssamın müasir miniatür müasir miniatür forması var. Orta əsr miniatürləri ilə yeni düşüncə tiplərini ora qarışdırırlar. O Ha işte tamam. miniatürlərin formasındandır. Yəni orta əsr Peki. miniatürü deyil də, onu elə bir şey biraz müasirləşdiriblər də, ora tüfəng də qoyublar. Peki teşekkür ediyorum. Teşekkür ediyorum saygıdeğer Onu, Hulya onu Hanım. mən Sağ olun. onu mütləq olaraq qeyd etmək. Birdən o səhv başa düşülərdi. O orta əsr miniatürü deyil. Tamam tamam. Ee, Oldu. Sağ olun. Iğdır'dan, Iğdır Üniversitesi'nden, Türkiye'den Gence'ye selam olsun. Hepinize iyi günler diliyorum. Iğdır'da şu an ciddi anlamda bir yağmur yağıyor ve gök gürültülü böyle. Şimşekler çekiyor. Gəncədə də göy gurulduyur, gözəl yağış yağır. Rahmet yağıyor. Rahmet, bereket yağıyor. Beni bu toplantıya davet ettiğiniz için Gülnare Hanım'a içtenlikle teşekkür ediyorum. Yine Serdar Ünsal Hocam'ın katkısıyla oldu. Metin Yıldırım Hocama da teşekkür ediyorum. Saygıdeğer konuklar, Hakkani'nin analizini yaklaşık bir saate yakındır yapıyoruz. Hakkani'nin de yaptığı çalışmalar içerisinde hümanizma ön planda görülüyor. İnsan ve kader, adalet ve zulüm, gurbet ve yalnızlık, ilim ve hikmet, dünya hayatının geçiciliği ve özgürlük arzusu. Şimdi benim konum şuydu, selefler ve halefleri. Değil mi? Öyleydi. Bir daha bakayım. Bəli, bəli, eləydi. Sezar hocamız öylədir. Evet. Şimdi özellikle 20. yüzyıl dünyasında Azerbaycan'da gerçekten Hakkani Şirvani'nin yolunda giden iki tane değerli, saygın iki isimden söz etmek istiyorum. Bunlardan birincisi Azerbaycan'ın büyük devlet adamı Neriman Nerimanov'dur. O Hakkani'nin yolunda ilerlemiştir. O şekilde onun adeta manevi mirasını gerçekleştirmek için bütün ömrünü Azerbaycan'ın bağımsızlığı, refah için, mutlu için harcanmıştır. 20. yüzyıl Azerbaycan tarihinin en dikkat çekici şahsiyetlerinden biri olan Neriman Nerimanov maalesef Türkiye'de pek fazla tanınmıyor. Yani şimdi Mehmet Emin Resulzade mi deseniz, Neriman Nerimanov mu deseniz, Türkiye'de en çok sevilen isim Mehmet Emin Resulzade. Elbette her ikisine de saygı duyuyorum. Allah her ikisine de rahmet etsin. Neriman Nerimanov aynı zamanda Türk dünyasının meselelerle çok yakından ilgilenen bir aydın olarak tarihe geçmiş. Özellikle Anadolu'daki milli mücadelede Türk Kurtuluş Savaşı'nda Azerbaycan'ın bütün desteğini Türkiye Büyük Millet Meclisi hükümetine, Mustafa Kemal'in ihtiyaçlar listesini karşılamış bir devlet adamıdır. Nerimanov genellikle hangi konular üzerinde durmuş? Nerimanov hayatını cehalet, taassup, sosyal eşitsizlik, geri kalmış konularla mücadeleye bütün ömrünü harcamıştır. Özellikle 1920 yılında Kızıl Ordu'nun Azerbaycan'a girmesiyle Azerbaycan Demokratik Cumhuriyeti sona ermiştir ve Sovyet yönetimi kurulmuştur. Bu süreçte Nerimanov Azerbaycan Devrim Komitesi'nin başına getirilir. Daha sonra Azerbaycan Sovyet Sosyalist Cumhuriyeti'nin hükümet başkanı olur. Nerimanov'un en dikkat çekici yönlerinden birisi az önce ifade ettiğim Türkiye'ye duyduğu yakınlıktır. Anadolu'da başlayan Türk Kurtuluş Savaşı sırasında Mustafa Kemal Paşa'ya destek vermesi konusunda Sovyet yönetimini etkilemiştir. Azerbaycan üzerinden Türkiye'ye altın ve silah yardımında bulunmuştur. Türkiye'de çok bilinen bir ifade vardır. Nerimanov'a atfedilir. Mustafa Kemal diyor ki bize biraz borç para verin, yardım edin der. Nerimanov'un tarihe geçen şu sözü meşhurdur. Paşam diyor, kardeş kardeşe borç vermez. Kardeş kardeşin elinden tutar diyor.
Bu söz Azerbaycan ile Türkiye arasındaki kardeşlik anlayışının sembollerinden biri haline gelmiştir. Dolayısıyla Hakkani Şirvani'nin mirasını, manevi mirası Nerimanov tarafından yaşatılmıştır. Azerbaycan tarihindeki yerine baktığımız zaman Nerimanov'un bugün Azerbaycan'dan Nerimanov'un adı büyük saygıyla anılıyor. Ben öyle biliyorum. Bakü'de metro istasyonları, caddeler, parklar ve eğitim kurumlarında onun adı verilmiştir. Onun adı yaşatılmaktadır. Ancak Nerimanov'un tarihi kişiliği hala tartışmalıdır. Bazı tarihçiler onu Sovyet işgaline destek verdiği için eleştirirken Azerbaycan o dönemde tamamen parçalanmasını engellemeye çalışan realist bir devlet adamı olarak bazıları da görmektedir. Özellikle Azerbaycan kamuoyunda onun hakkında milliyetçi bir lider değerlendirmesi yapılmaktadır diyoruz. Nerimanov yalnızca bir Sovyet siyasetçisi değildir. Öyle görmemek lazım. Türkiye'de maalesef Nerimanov yeteri kadar anlaşılmamıştır, anlatılmamıştır. Bu konuda benim de bir bilimsel çalışmam oldu. Nerimanov'la ilgili yapılan çalışmalardan birisi de bana aittir diyorum. Nerimanov, Azerbaycan halkının kültürel uyanışında rol oynamış önemli bir aydındır. Kalemiyle halkını bilinçlendirmiştir. Doktor olarak insanlara hizmet etmiş, devlet adamı olarak ise Azerbaycan'ın âli menfaatlerini, çıkarlarını savunmuştur. Onun hayatı 20. yüzyıl başlarında Türk dünyasının yaşadığı büyük dönüşümlerin bir özeti gibidir. Bir tarafta sosyalizmin idealleri, diğer tarafta Türk kimliği ve milli hassasiyetler arasında denge kurmaya çalışan Nerimanov, Azerbaycan siyasi tarihinin en önemli şahsiyetlerinden biri olarak hafızalarda yaşamaya devam etmektedir diyoruz. Bir diğer halef olarak da benim de çok büyük bir hayranlık duyduğum, çok büyük bir sevgi duydum. Azerbaycan'ın büyük aydını, büyük münevveri Hasan Bey Melikov Zerdabi'dir. Onun hayatı benim yaşamımda çok önemli ışıklar yakmıştır benim için. Hasan Zerdabi Bey, gerçi o da Türkiye'de pek tanınmıyor. Ben Metin Yıldırım hocamın o konuyla ilgili bir çevresini okuduğum zaman hayatımda çok önemli bir değişme hissettim. Bu arada tekrar Metin Yıldırım hocama da teşekkür ediyorum. Hasan Bey Melikov, Türk dünyasının modernleşme tarihinde önemli bir rolü olmuştur. Azerbaycan'da milli basının, gazetenin kurucusu, modern eğitimin öncüsü, halkçı düşüncenin savunucusu ve Türk dünyasının önemli fikir adamlarından biri olarak kabul edilmiştir. Hasan Bey Zerdabi ömrünü halkını uyandırmaya, cehaletle mücadele etmeye ve Türk milletinin kültürel dirilişine adamıştır. Hasan Bey'in hayatı üzerinde fazla durmak istemiyorum. Hasan Bey'in halkı uyandırma mücadelesi çok önemlidir. O istiyor ki Müslüman Türk kızı, Müslüman Türk kadını okusun, eğitimli olsun. Diyor ki bizim Müslüman Türk kadınları Ermeni doktorların elinde kalıyor. Bizim namusumuz Ermeninin elinde, onun verdiği yalan yanlış ilaçlarla o insanlar bizi tedavi ediyor. Neden diyor benim genç kızlarım okuyup doktor olmasın, neden hemşire olmasın, neden öğretmen olmasın diye çok ciddi bir mücadele veriyor Hasan Bey Zerdabi. Hasan Bey Zerdabi'ye göre bir milletin kurtuluşu eğitimden geçer diyor. O halkın içinde bulunduğu geri kalmışlığın temel sebebini cehalet olarak görmektedir. Bu nedenle öğretmenlik yaptı, öğrenciler yetiştirdi, modern eğitimin yayılması için büyük çaba gösterdi. Bu arada Zeynel Abidin Tağiyevi de rahmetle ve saygıyla, minnetle yad ediyorum, öyle diyeyim. Çünkü o da yine Şirvani'nin bir takipçisidir. Onun emanetlerini yerine getiren bir şahsiyettir diyoruz. Hasan Bey Zerdabi özellikle Müslüman çocukların çağdaş eğitim almasını savmuştur. Yalnızca erkeklerin değil, kız çocuklarının da eğitim görmesi gerektiğini dile getirmiştir. Bu yönüyle Azerbaycan'daki kadın eğitim hareketini de öncülerinden biri olarak sayılır.
Hasan Bey Zerdabi'nin adını ölümsüzleştiren en büyük hizmetlerden biri 1875 yılında yayımlamaya başladığı Ekinci gazetesidir. Bu gazete yalnızca Azerbaycan'da değil, Rusya'daki bütün Türk ve Müslüman halkların ilk Türkçe gazetesi olarak kabul edilmektedir. Ekinci'nin amacı halkı bilinçlendirmek. Bu gazetede tarım, eğitim, sağlık, bilim, kültür ve sosyal hayat üzerinde yazılar yayınlanmıştır. Çünkü Zerdabi'ye göre halkın anlayamadığı ağır dil, Aydın ile millet arasına duvar örüyordu. Yani bizde de Türk dilinde Osmanlıcanın, Farsçanın, Arapçanın çok ağır olduğunu görüyoruz. Özellikle Türkiye'de Türk Dil Kurumu kurulmasıyla bugünkü modern Türkçe'ye kavuştuk. İşte Zerdabi'nin de bahsettiği bu olmuştur. Yani Türkçe mutlaka öğrenilmelidir diyor. Değerli arkadaşlarım, Hasan Zerdabi Bey Türk halklarının ortak kültürel bağlarla birbirine bağlı olduğuna inanıyordu. Türk dünyasının ilerlemesi için ortak bir dil ve ortak bir bilinç oluşturması gerektiğini savunmuştur. Yazılarında Arapça ve Farsçanın aşırı etkisine karşı çıkmıştır. Ben de karşı çıkıyorum. Yani bizim dilimizde Arapça ve Farsçanın yeri yoktur kardeşim. Biz Türk'üz, Türkçe konuşuruz, türkü söyleriz. Zerdabi daha sonra Türkçülük düşüncesinin öncü isimlerinden biri olarak değerlendirilmiştir. Değerli arkadaşlarım, çok fazla uzun uzadıya konuşmayacağım. Sonuçta şunu söylemek istiyorum. Hasan Bey Melikov Zerdabi Türk dünyasının, yalnızca Azerbaycan'ın değil, büyük Türk dünyasının en büyük aydınlık meşalesidir. O kalemini makam için değil, o kalemini milleti için kullanmıştır. Eğitimin, bilimin, basının ve kültürün bir milletin geleceğini belirlediğine inanmıştır. Hayatı boyunca da bu uğurda mücadele etmiştir. Bugün Azerbaycan'da onun adı sevgi ve saygıyla anılıyorsa bunun sebebi yalnızca bir gazete çıkarmış olması değildir. Asıl sebep Hasan Zerdabi Bey Türk milletine, Azerbaycan Türklüğüne düşünmeyi, sorgulamayı ve kendi kimliğiyle ayakta durmayı öğretmeye çalışmıştır. Zerdabi'nin hayatı bize şu mesajı vermiştir. Bir milletin gerçek kurtuluşu önce zihinsel aydınlanmayla başlar diyor. Ben bu vesileyle konuşmamı burada sona erdiriyorum. Bana böyle bir konuşma fırsatı verdiğiniz için Gülnare İsmailova'ya içtenlikle teşekkür ediyor. Iğdır'dan sevgi ve saygılarımla iyi günler diliyorum. Hoşça kalın. Mən sizə təşəkkür edirəm, Sayın hocamız. Hər kəsə mən təşəkkür edirəm. Seminarımızın sona çatdı. Kimin sualı var? Bəlkə kimsə maraqlandıran suallar varsa, buyurun. Və sözün sonunda bizim Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğunun direktoru Vüsal müəllim, buyurun, sizin sözünüz var mı? Bizə qoşulan qoruq iştirakçılarımızın, həmkarlarımızın kimin sözü var? Buyurun deyin. Əli Muxtar müəllim, sizin sözünüz var, buyurun. Mən bayaq qoşulanda Əzzağa müəllimi görə bilməmişdim. Qarabağa da salam deyirik, doğma azad torpaqlarımıza. Və dəyərli hocalarımızı isə dinlədim, məndən sonrakıları da dinlədim. Bir daha Vüsal müəllimin başda olmaqla hər birinizə bu gözəl tədbirə görə, səmim etdiyinizə görə minnətdarlığımızı bildiririk. Sizə sağ olun. Mən də istəyirəm ki, bir dənə qeyd edeyim. Ülviyə xanım çox yaxşı bir mövzuya orada toxundu. Yaxşı bir məsələlə qaldırdı ki, o heykəllərin müəlliflərini müəyyənləşdirmək mütləq vacibdir. Əslində bu konferansların da belə bir nəticəsi olur. Yəni ki, biz qarşımıza məqsəd qoyaq ki, növbəti konferansda artıq elə mövzular təqdim olunsun ki, müəlliflərin biri. Orada təqdim olunan şəkillərdən biri mənim tanıdığım minyatürçü rəssam idi. Vaxtilə Əlyazmalar İnstitutunda işləyirdi. Fəxrəddin Əli imzası ilə tanınan Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi idi həmin adam. O Xaqaninin təsvir olunan minyatür kimi şəklinin müəllifi idi.
o müasir miniatür sənətinin ustadı idi. Onun kataloqları var və o kataloqlara da baxmaq olar ki, hansı əsər ona aiddirsə, onu da müəyyənləşdirmək mümkündür. Mən təşəkkür edirəm Gülnara xanım sizə, qurğun rəhbərliyinə. Doğrudan da maraqlı bir konferans oldu. Müxtəlif istiqamətlərdən biz Xaqaniyə gəlmiş olduq. Hamımız düşünürəm ki, bu konferansdan zənginləşdik. Bütün çıxışçılara da öz dərin təşəkkürümü bildirirəm. Qarabağdan bir daha salamlar. Sağ olun. Təşəkkürlər, sağ olun. Buyurun Vüsal müəllim, sizin sözünüz var idi. Buyurun. Mən də hər kəsə sonunda təşəkkürümü bildirirəm. Əl-Muxtar müəllim, sonra sahib bu Türkiyədən qatılımcılar Metin bəyə, sonra Sözər bəyə, Serdar bəyə, hər kəsə, Əzzağı müəllimə, bizim dəyərli millət vəkillərimizə, hər kəsə təşəkkürümüzü bildiririk ki, yenə deyirəm, dəyərli zamanınızdan vaxt ayırıb bu tədbirə qoşuldunuz. Ayrı-ayrı da hər birinizə Qorq adından təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarım. Minnətdarım. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Görüşərik.